Evin pergolotkaları ara kəsmələrinə kimi qoşat daşla tikilmiş möhkəm bir həyət evindən. Sizləri salamlayırıq, Xırdalandan hər vaxtınız xeyir olsun. Keçək, evin həyəti ilə tanış olaq. Ən əsas onu qeyd edim ki, evin kupçası var, qiymətinə görə çox əla bir təklifdir. Keçək evin içi ilə tanış olaq. Bak, girişdən sağda mətbəx yerləşir, mətbəx hissəsidir. Burada isə uşaq otağı kimi qeyd olunur otaqlardan biridir. Bütün komnallar var, kombi sistemi çəkilib, bir daha qeyd edim. Yaxınlığında 10 nömrəli məktəb və yeni poliklinika yerləşir. Sal üzərində hazırda görürsünüz, aksesuarlarını kimi quraşdırılıb, tam təmirlidir. Burada isə evin ikinci yataq otağıdır, genişliyini də görürsünüz. Pəncərələrin qarşısını heç bir maniyə kəsmir. Bir daha qeyd edim, yan hissələri evin açıqdır. Ən əsası da kupçası var. Burası evin qonaq otağıdır. Genişliyinə baxın. Qiyməti qeyd edim, qiymət 45 min manata təklif olunur. Qiymətinə görə çox əla təklifdir. Təşəkkürlər.